bu hörelədən Allahna razı olsun buyurur ki bu hədis uzundur sadəcə tərcüməsini oxuyacam və deyir ki kasıb muhacirlər peyğəmbər sallallahu alayhi və salləmin yanına gəlirlər kasıb muhacirlər gəlirlər peyğəmbər sallallahu alayhi və salləmin yanına deyirlər ki ey Allahın rasulu bizim zəngin qardaşlarımız onlar da bizim kimi namaz qılır, oruç tutur, digər ibadətləri edirlər, lakin onların malları var ki, zəkat verirlər, sədaqə verirlər, quzaq qul azad eləyirlər, lakin biz onu edə bilmirik. O zaman nəy niyəy ki, biz onlara savabda çataq. Allah rəsul sallallahu əleyhi və səlləm buyurur ki, sizə elə bir əməl öyrətdimmi ki, siz o əməli etməklə gedib onlara çatasınız və sizdən sonra gələnləri də ötəsiniz. Elə ki, bəli ey Allahın rəsulu, öylət bizə. Buyurur ki, hər namazdan sonra 33 dəfə subhanallah 33 dəfə elhamdülillah, 33 dəfə Allahu əkbər deyin. Siz də bu zikirlərlə, bu ibadətlərlə onlara gedib çatacaqsınız. Demək bu hədisdən görsənir ki, dualar, zikirlər də insana nədir, sədaqə vermək səbəbi qazandırır. Və səhabələr öyrənirlər, başlayırlar bu zikirlər, duaları eləməyə. Sonra bir müddət dən sonra yenə gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləmə yanına. Deyirlər ki, ya Allah rəsululu, varlı qardaşlarımız öyrəndi bunu. Və onlar da başladı zəkat verərək, sədaqə verərək, mal xəçdiyərək, həmin bu zikirləri dualarda edirlər, deyirlər. Yəni yenə onlar bizi ötdü. <coughs> Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Zalika fadlullahiy yu'tihi man yasha." Bu Allahın fəzilətidir. Bunu yalnız istədiyinə verir. Demək bu hədisdən alimlər o nəticəyə gəlirlər ki, kasıb zəngin, eee, kasıb dindar, kasıb müsəlman belə deyir. Kasıp təqva əhli, zəngin təqva əhli olmayandan daha xeyirdir, daha xeyirlidir. Lakin təqva əhli olan zəngin insan isə təqva əhli olan kasıbdan üstündür fəzilət yönündən. Çünki niyə görə bu fəzilət də Allah Taala onu istədiyinə verir. Yəni ikisi də eyni vaxtda eyni ibadətləri edirlər, təqvalara eynidir, çünki təqva birinci meyardır insanların dərəcəsi üçün. İnna akramakum indallahi atqakum. Sizin Allah dərgahında ən xeyrliniz Allahdan ən çox qorxanınızdır. Əgər varlı da kasıb da ikisi də eyni vaxtda Allahdan qorxursa, lakin varlıya bu tərəfdən vaxt edib lütf eləyib, mal verib və o malın üzərinə də bunu müsallat eləyib ki, o malı Allah üçün Xədicəsinin haqq yerinə qoysun. O zaman nədir? Həmin o təqvalı zəngin daha üstün sayılır. Bu da görüşdür bir alimlə tərəfindən deyilir. Ağalar video çarxlarımızı deyərsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyirə vəsilə olun. Unutmayın ki, elin paylaşıldıqca artar.